Erməni Gənclər Federasiyası Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı səfirliyinin qarşısında etiraz aksiyası təşkil etmək istəyiblər. Ermənilər səfirliyimizin yerləşdiyi binanın hasarına müxtəlif şüarlar yazılmış plakatlar asıb. Azərbaycan əleyhinə fikirlər səsləndiriblər. Buna cavab olaraq Azərbaycan səfirliyinin əməkdaşlarından biri ermənilərin astıqları plakatlardan birini cırıb. Bundan sonra səfirlikdən Azərbaycan dövlət himninin sədaları ucalıb. Həmin görüntüləri təqdim edirik. Come back, little bitch.